bugün 20 yıldan sonra Azerbaycan'ın en önemli demokratik güvveleri öz aralarında mühim razılaşmalar elde ediblər ve bugün halkımızın bizden talep ettiği gerçekleşip bu tarihi günde rahmetli Əbülfəzil Elçibəyin prezident seçildiği bu günde Azerbaycan'da üçüncü dəfə Milli Şura təsis olunur ve bu münasibetle hamınızı ürəkdən təbrik edirik. Biz Azerbaycan xalqının isteğinden yarandık. Azerbaycan xalqı her fırsatta son illerde bize bu mesajı çatdırırdı ki, kifayetdir ki, ayrı-ayrılığında faaliyet gösterdiniz. Kifayetdir ki, ayrı-ayrı partiyalar, bloklar şeklinde faaliyet gösterdiniz. Bir halda ki, değişikliği istiyorsunuz, bu ülkeye demokratiya getirmek istiyorsunuz, elə bir cüce çevrilin ki, onun karşısında dayanmak mümkün olmasın. Ve biz bugün artık halkımızın karşısına çıkıp o hesabatı verebiliriz. Sizin siparişiniz kabul olunur. Sizin talebinizle, sizin isteğinizle ve sizden ötürü Azerbaycan'daki bu adaletsizliği durdurmaktan ötürü, Azerbaycan'daki bu hukuk ve azadlıkların pozulmasını durdurmaktan ötürü, Azerbaycan servetlerinin bundan sonra da talan edilmesinin karşısına almaktan ötürü, Azerbaycan torpaqlarının işgaldan azad olmasından ötürü, Azerbaycan xalqının nihayet qamətini dikətməsindən ötürü, hamımız bütün keçmişi örtdü o dəftərləri bir araya geldik ve burada Milli Şuranı təsis edərək bildiririk ki, əsas hamımızı birləşdirən bir məqam var. Azərbaycanda dinç, demokratik seçkilər yolu ilə indiki avtoritarizmə son qoyma, Azərbaycanı sülalə hakimiyyətindən xilas etmək. Budur bizi birləşdirən məqam. Gəlin bizi bu birləşdirən məqamların dərdə dayanalım. Bugün biz eyni zamanda bu fürsətdən istifadə edib həm xalqımıza, həm dünyaya özümüzün mühüm mesajlarımızı çatdırmalıyıq. İlk növbədə mən öz həmkarlarıma müraciət eləmək istəyirəm. İlk növbədə cəhbədaşlarıma və sonra bütün müxalifətçilərə və Milli Şura üzvlərinə və tərəfdarlarına müraciət edirəm. Biz kifayət qədər fərqliyik. Tariximiz fərqlidir, ideolojimiz fərqlidir. Hətta Azərbaycanla bağlı, gələcəklə bağlı yanaşmalarımızda üst-üstə düşməyən məqamlar var. Biz onları tartışmaqda davam eləsək bir yerə gedib çıxa bilmərik. Artıq bu məsələlərin hamısını biz 20 il tartışmışıq, kifayətdir. Artıq hamısına nöqtə qoymaq lazımdır. Qarşılıqlı ittihamlar mətbuatın gündəmindən düşməlidir. Hökumətin həmin o haram parası ilə qurulmuş çoxlu mətbuat quruluşları var ki, onlar hər zaman onu axtarırlar ki, bizim birimizdən sensasiya yaradan, onların işinə yarayan açıqlamalar alıb, sonra o birimizdən ona cavab alsınlar. Gəlin onları sevindirməyəyim. Bununla da bu Milli Şuranın təsisindən sonra çalışağın, maksimum, geriyə baxmayağın, kimin kiminlə nə hesab olub, xalq hamını tanıyır. Hamı xalqın qarşısında şəffaf həyatını yaşayır. Ona görə də narahat olmaq lazım deyir ki, sizin bildiyinizi birdən kimsə bilməz. Hamı hamını bilir, ona o qiyməti verir. İndi isə biz qabağa baxmalıyıq və xalqımıza çox açıq mesajımızı çatdırmalıyıq. Xalqımıza o mesajı çatdırmalıyıq ki, sizin istədiyinizi reallaşdırmışıq. Bu, Azərbaycan xalqının böyük əksəriyyəti tərəfindən bir son ümid kimi qiymətləndirilirdi. Müxalifətin böyük birliyi yaransın, onda biz də varıq bu mübarizədə deyirdik. İndi artıq o təsəvvür olunan birlik yaranıb. Ola bilsin ki, yenə də bura yeni-yeni qəbullar olsun. Amma tam məsuliyyətlə deyirəm ki, bugün mübarizə aparmaq istəyən, dəyişiklik eləmək istəyən qüvvələrin mütləq əksəriyyəti artıq bir aradadır. Amma xalqımıza bu mesajı çatdıramın ki, hətta bu böyük birliklə Azərbaycan xalqının böyük qüvvəsini arxasında hiss eləməsə, biz hamılıqla kütləvi şəkildə demokratiya uğrunda yeni bir xalq hərəkatına başlatmasaq, yenə də müvəffəq ola bilmərik və bizim haqqımız yoxdur ki, hamımız bir araya gələndən sonra da məğlub olaq. Ona görə də həm özümüz vicdanla çalışmalı, həm də xalqımızla açıq danışıb xalqımızdan dəstək istəməliyik. Bu mübarizənin artıq ən önəmli bir mərhələsi gəlib çatır. Biz fürsətdən istifadə edib dünya birliyinə öz müraciətimizi etməliyik. Biz 95 il bundan qabaq bütün şərq və müsəlman dünyasında ilk demokratiyanı bərqərar etmiş bir xalqıq. Biz özümüz, öz gücümüzlə bu ölkədə demokratiyanı quracağımıza əminik.
Heç kimin bizim əvəzimizdən gəlib burada demokratiya quracağını gözləmirik. Amma hər kəsin də bəyan elədiyi dəyərlərə sədaqətli olmağını istəyirik. İstəmirik ki, pulun miqdarında, pulun müqabilində, neftin müqabilində, kürünün müqabilində hansısa adamlar gəlib bu oğrulara, bu korrupsiyonerlərə lobbiçilik eləsinlər. El adamların özünü cilovlayın, qarşısını alın, ifşa eləyin. Dünya birliyini belə adamlar gözdən salmasınlar, Azərbaycan xalqını məyus eləməsinlər. Yetər ki, siz beynəlxalq öhdəliklərinizdən irəli gələn məsələlərdə prinsipial olun. Ağa ağ, qarıya qara deyin. Hüququn ayaqlanmasına göz yummayın. Azərbaycan xalqı öz taleyinə sahib çıxacaq. Və nəhayət, Azərbaycan hökumətinə buradan mesajımızı çatdıraq. Dünyanın inkişaf qanunu uyğunluqları. Bugün dünyada baş verən geopolitik gəlişmələr, dünyadakı konyunktura və ən əsası Azərbaycan xalqının istəyi açıq şəkildə sübut edir ki, Azərbaycanda da başqa ölkələrdə olduğu kimi avtoritarizmin heç bir perspektivi yoxdur. Daha bir müddət bizi və özünüzü incidə bilərsiniz. Daha bir müddət bu xalqa məhrumiyyət yaşada bilərsiniz. Amma onsuz da sonda məğlubsuz. Daha artıq ailə hakimiyyətini sonsuzluğa qədər uzatmaq mümkün deyil. Bir halda ki, tarix sizin hökmünüzü verib, bir halda ki, Azərbaycan xalqı sizin əbədi hakimiyyətlə barışmayacağı hökmünü verib, o zaman üzü sulu şəkildə çəkilin bu xalqın qarşısından, bundan da artıq pisliklər və cinayətlər törətmədən Azərbaycan xalqının qarşısından çəkilin ki, bu xalq sizi bağışlaya bilsin. Mən Milli Şuraya gələcək fəaliyyətində uğur arzulayıram. Millətimiz üçün xeyirli uğurlu olsun. Sağ olun.